Yeçıqana kəndində anadan doğulmuşam. Nuriyev Qənimət Əmirsinin oğlu. Mənim qardaşım Sumqayıtda kirayə qalarkən orada 3 nəfər adından şərrləniblər. Şər atıb həmən Zaur adlı 12 il türmədə yatan oğlan zəng edib 102-yə xəbərdarlıq edib ki, güya bu baldızı 5 yaşlı uşağa zor təcavüz göstərib. Hal-hazırda heç bir şey ekspertizə uşaq gedib tərtəmiz, uşağın şikayəti yoxdur. Bu dəqiqə uşağın anasının ərizəsi də var. Verilib ki, yəni bizim şikayətimiz yoxdur. Ekspertdən gül kimi çıxıb, tərtəmiz, heç nə uşağa təcavüz göstərilməyib. Həmən gecəsi də həmən 102 zəng eləyən Zaur adlı şəxs, 12 ildə türmədə yatan oğlan, qardaşım Cömərdov dəyanətin yoldaşını götürüb aparıb. Bu işə də baxan Sumqayıt şəhəri müstəntiqi Rafiq Qəmbərov işə baxıb, burada pul götürərək, bunu puldan ötürü bizim qardaşımıza 150-nin nöqtəyəcə iş verdirib. İndi də mənim qardaşım hal-hazırda Şualan türbəsində 40 gün, 45 gündür orada yatır. Mən cənab prezidentdən xahiş edirəm ki, bu işə dəqiq baxılsın. Qardaşım günahsız olaraq mən qardaşıma 8 ildən 15 ildə iş kəsirlər. Bunu araşdırılsın. Əm qardaşımın günahı yoxdur, xahiş edirəm İlham Əliyevdən bizim işə baxılsın, xitam verilsin bu işə. Rüşvət hal var ki, bu işdə ekspertin sübutu olmadan mən qardaşım niyə tutulmalıdır? Ekspert versə, rəy versə ki, bu uşağa əl vırılıb, indi bu dəqiqə hər şey özünüz bilirsiniz ki, ekspert əl vırılmayıb, uşağa əl dəyilməyib, uşağa yaxın gedirməyib. Əm uşağa əl vırılıbsa, hə, mən qardaşıma tutulsun, problemdir. Əl vırılmayıb, ekspertin izləsi yoxdur. Qız özü də, uşaq özü də bu dəqiqə ağır cinayətlərdə məhkəməsi oldu. Uşaq özü də orada iştirak elədi ki, mənə o əl dəyməyib. Zaur adlı şəxs mənə araq çizdirdi. Mənə öyrətdi ki, sənə filan şey alacaq, filan şey alacaq. Cömərdov dəyanətdən belə elə. Elə demişəm. İndi mənim Cömərdov dəyanət mənə heç nə eləməyib. Ərizələri də var. Hər şey prosta işə baxılmır. Xahiş edirəm, cənab İlham Əliyevdən bu işə baxılsın, araşdırılsın. Qardaşım haqsız yerə gedib düşüb. Əm baxılmasa, bu işdə mən, atası da buradadır, qardaş da, mən də qardaşıyam. Şəxsən bu prezident aparatının qabağında özümüzü od vurub yandıracaq. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Thank you.